Laçın Beynəlxalq Hava Limanının tikintisinin 2024-cü ildə tamamlanması planlaşdırılır. Ekspertlər hesab edir ki, Qarabağda inşa edilən 3-cü hava limanı bölgəyə olan marağı artıracaq. Bu beynəlxalq aeroport bölgənin sosial-iqtisadi inkişafına təkan verəcək, turizm potensialını artıracaq. Aeroportların tikintisi əsasən düzən ərazilərdə aparılsa da, Laçın hava limanı ən çətin relifə malik olan yerdə salınır. Hava limanının uçuş emmaz olağının uzunluğu 3000, eni isə 60 metr təşkil edir. Hər tərəfi dağlar, meşələr, təpələrlə əhatə olunan havalimanı Azərbaycanın dəniz səviyyəsindən ən hündür yerdə yerləşən aeroport olacaq. Laçın Beynəlxalq Havalimanı saatda 200 nəfər sərnişinə xidmət göstərə biləcək. 21 min hektardan artıq Laçın deməli qoruğunun mövcudluğu burada turistlərin cəlb olunmasına, eyni zamanda da burada agroturizmin inkişafına ciddi şəkildə tövbə vermiş olacaqdır. İşçi sənayesinin potensialı burada çox yuxarı səviyyədədir. Bu, həm burada emal sənayesinin formalaşmasına, eyni zamanda bu sənayenin turist cəlbində xüsus rolunun yuxarı olmasına, həm daxili, həm də xarici turistlərin bura cəlb üçün əlverişli, mümbit şərait yaratmış olacaqdır. Laçın havalimanının Şuşa və Kəlbəcərə yaxın məsafədə yerləşməsi bu ərazilərə gediş-gəlişi asanlaşdıracaq. Bu isə turistlərin Kəlbəcərin turizm potensialından istifadəsinə şərait yaradacaq. Çünki vaxtilə məşhur İstisu sanatoriyasına bir çox ölkədən minlərlə insan gəlirdi. Mütəxəssislər bildirir ki, Kəlbəcərin İstisu sanatoriyası bərpa olunaraq fəaliyyətə başlayarsa, yaxşı gəlir əldə etmək olacaq. Sudan istifadə etmək, kürtü sudan istifadə etmək, gözəl füsunkar təbiətdən istifadə etmək və gözəl bir tibbi sənayənin qurulmasından istifadə etməklə turist daha çox cəlb oluna bilir. Rusiyadan və SNG ölkələrindən axın çox olacaq. Çünki artıq Kəlbəcər bir brend idi vaxtilə və o brend hər bir kəsin yaddaşında qalıb. Böyük bir həmin o xaba döndərmək olar sanatori xabına. 34 hektar ərazidə salınması nəzərdə tutulan İstisu istirahət müalicə kompleksi gündəlik 300 nəfər qəbul etmək imkanına malik olacaq. Kompleksdə sağlamlıq bərpa mərkəzi ilə yanaşı 10 kotecin tikilməsi də planlaşdırılır. Kəlbəcərin İstisu kəndinin məşhur mineral suyu olan İstisu bulağı ətrafında 1928-ci ildə eyni adlı sanatoriya yaradılıb. İşğal dövründə yararsız hala salınan sanatoriya yeni simada tam bərpa olunacaq. Zümrüd İbrahimova, Rahil Bəhluzadə, ATV Xəbər.